Dünən oktyabr ayının 18-i idi və Azərbaycanda əfsuslar olsun rəsmən iş günü idi. Halbuki bu belə olmamalı idi. Çünki bildiyiniz kimi oktyabr ayının 18-də 1991-ci ildə Azərbaycan Respublikasının Ali Soveti o zaman konstitusion akt qəbul eləmişdi və müasir Azərbaycanı 1918-ci 20-ci illərdə mövcud olan Azərbaycan Demokratik Respublikasının varisi elan etmişdi. Mən diqqətlə izləmişəm dünənləri, bütün sosial medyaları, müxtəlif insanların çıxışları və əfsuslar olsun, yenə ki, bunu qeyd eləməliyəm ki, dünənləri bu bayram ruhu ilk növbədə bu iqtidara qarşı müxalifət yönlü insanlarla bağlı idi. İqtidar, iqtidarın mediyası, iqtidar yönlü insanlar, siyasətçilər ümumiyyətlə çalışırdılar bu haqda heç bir kəlmə də söz deməsinlər. Və danışanlar isə bəhanə gətirirdilər ki, Azərbaycan müstəqilliyi elə 93-dən sonra bərpa olunub ki, Heydər Əliyevin hakimiyyətə gəlməyindən. Və biz bunu görürdük son bir 27 il ərzində ki, bunlar çalışırdılar ki, bu bizim millətimizin, bizim tariximizin qurur mənbəyi olan bir günü silsinlər millətimizin yaddaşından. Yenə də bu alınmır, amma istərdim bu haqda biz danışaq və müxtəlif suallara biz cavab axtaraq. Çünki həqiqətən bu çox ciddi mövzudur. Xüsusən son bir neçə illər ərzində. Çünki bildiyiniz kimi 2014-cü ildən sonra müxtəlif proseslər başladı. Ukrayna ilə Rusiya arasında olan münaqişə ilə bağlı və ondan sonra Azərbaycanda siz bilirsiniz ki, həbslər başladı və Azərbaycan açıq-aşkar ruspərəst siyasət başladı yürütməyə. Bu, həqiqətən ideologiya məsələsidir. Çünki götürsə adi bir məsələni və həmin o bizim bayrağımızı. Siz bilirsiniz ki, çoxları bunu bilir, amma mən heç şübhə etmirəm ki, çoxları heç bunu bilmir. Çünki indiki iqtidar belə siyasət yürüdür. Çünki bizim vətəndaşlarımızın elə çoxları heç bilmir. Bu Azərbaycanın o üç rəngli bayrağı, o rənglər nəyin simvollarıdır. Və mən istəyirəm bu haqda xırdalayaq, baxaq görək bunun forması ilə məzmun arasında fərqini görək. Çünki mənim fikrimcə, çünki bugünləri forma ilə məzmun arasında böyük bir fərq var. Çünki forma qalıb bir bayraq kimi, məsəl üçün. Amma ki, onun məzmunu, bu rənglərin məzmunu Azərbaycanda sanki sıfıra bərabərdir müxtəlif sayələrdə. Birinci bayrağımızın rəngi, mavi rəng, siz bilirsiniz ki, o türkçülüyü ilə bağlıdır və bizim ölkəmizi Türkiyə, türk dünyasının bir parçası kimi yəni ki, qabul edir, yəni ki, onun göstəricisidir və bugünləri siz qısa bir dənə ekskurs eləsək, məsəl üçün, Türkiyə ilə və Rusiya ilə müqayisə eləsək Azərbaycanla olan münasibətləri və son bir 4 ildə necə mən qeyd eləmişəm bu Azərbaycanda bu 5-ci kolonun aktiv fəaliyyəti, bu məsələ daha da aktuallaşıb. Və biz görə bilərik ki, bugünləri əlbəttə ki, bu məsələdə ruspərəst insanlar, ruspərəst siyasətçilər və bu 5-ci kolonla bağlı insanlar bugünləri öndə gedirlər və türkçülük qaldı geridə. Və bu bütün sayələrdə görə bilərik. Həm iqtisadi cəhətdə, həm mədəni sayələrdə adi bir rus məktəblərinin və rus dilinin Azərbaycanda bu inkişafını siz dilə gətirsəz bu da bəsdir. Son bir Putinin Bakıya da gəlməyi və ondan öncə və ondan sonra müxtəlif müsahibələr və həm birinci ailənin nümayəndələri və onlara yaxın olan insanların əlbəttə ki, bəs edər ki, biz deyə bilək ki, bugünləri Azərbaycan hakimiyyəti, Əliyev rejimi həm daxili siyasətində, həm xarici siyasətində 100% ruspərəst siyasət yürüdür. Bu, bizim türk dünyasının bir parçası və o bizim bayrağımızda olan o mavi rəngdən mənim münasibətim və siz bunu müqayisə etsəniz, bunun ətrafda, bütün təbəqələrdə də bunu görə bilərsiniz. İkinci rəng o qırmızı rəngidir və bu qırmızı rəng
Azərbaycanı Avropanın bir hissəsini kimi təqdim edir və bizim Avropa dəyərlərinə yaxın olmağımızı ilk növbədə demokratiyayla bağlı məsələlər göstəricisidir. Və bu rənglə, indiki reallıqla biz götürüb müqayisə etsək, biz görərik ki, yetər ki, insan haqları ilə bağlı o müxtəlif sambanlı təşkilatlar belələri ki, hansı ki, o Freedom House, Amnesty International, Human Rights Watch kimi təşkilatları o hesabatlarını baxsaq və görsək Azərbaycan orada hansı yerlərdədir və Azərbaycan haqqında nələr yazırlar, siyasi məhbuslar haqqında, insan haqları, azad media haqqında və seçkilər barədə məlumatlar, həm prezident seçkiləri, həm parlament seçkiləri və biz görərik ki, Azərbaycan bu günləri hansı ölkələrlə bir cərgədə durub. Ən acios, ən avtoritar, ən diktator, qəddar rejimlərlə bir cərgədə duran bir ölkəyə çevrilib. Postsovet məkanda da və dünyada da belədir. Yəni ki, ona görə bu bizim bu demokratiya ilə, Avropa ilə olan münasibətlərimiz haqqında, bu rəng haqqında. Üçüncü rəng də, özünüz bilirsiniz ki, yaşıl rəngidir. Yaşıl rəngi də bu Azərbaycanı bu günləri müsəlman dünyası ilə, yəni ki, İslam dünyasının bir parçası, parçasının simvoludur və aypara da bildiyiniz kimi İslamın rəsmi rəmzidir. Və bu rəng haqqında da və bu günləri İslamla Azərbaycanda bağlı olan siyasət bəs edər bu son bir 30-40 ərzində o Qafqaz müsəlmanları ruhani idarəsinin siyasətinə bir baxsaq, hətta Sovet vaxtından və indiyə kimi. Çünki həqiqətən son bir 40-50 ilini biz elə belə baxmalıyıq. Çünki 50 ilə yaxındır bir ailə, Əliyev ailəsi bu günləri Azərbaycana rəhbərlik eləyib. O zaman birinci katib kimi onu rəhbərlik eləyirdi. Azərbaycanı nəyə döndərmişdi, biz yaxşı bunu bilirik. Bu günləri Azərbaycan müasir sultanata dönüb. Və bu günləri bu hakimiyyətə, bu ailəyə ilk yardımcılardan biri Qafqaz müsəlmanları ruhani idarəsidir və onun rəhbəri Allah şükür Paşazadədir. Hansı ki, bu vəzifə hələ ki 1980-ci ildə Heydər Əliyev tərəfdən təyin olub. O vaxt, o zaman Heydər Əliyev Azərbaycan Respublika Komünist Partiyasının birinci katibi idi, bildiyiniz kimi. Və o zamandan indiyə kimi həmin o idarəyə necə Allah şükür Paşazadə rəhbərlik eləyirdi, bu günləri də belə rəhbərlik eləyir və bu günləri bir növ prezident aparatının bir şöbə müdürü kimi fəaliyyət göstərir və mollalarımızın, o dindarlarımızın o təhsil səviyyəsini və ümumiyyətlə apardığı təbliğat göz qabağındadır. Baxın görün Milli Məclisə, baxın görün bu prezident aparatına və hökumətin o əsas fiqurlarına hamısı həcc olub. Rüşvətxor məmurlar hansı ki ilk növbədə bununla məşğul olmamalıdırlar. Başdan ayağa rüşvətxor, korrupsiyoner, yalan danışanlar, hamısı bu günləri həcə olublar, Kərbəlayı olublar, Məşədi olublar. Başdan ayağa hər şey yalandır. Və bizdən bu haqda yeni nəsil və onlardan sonra gələnlər hesabat soruşacaqlar. Necə ki biz bu günləri hesabat soruşuruq o Mir Cəfər Baqirovun vaxtında, Stalinin vaxtında olan bizim ziyalılarımızdan bəziləri bu günləri sağdır. Və ola bilər onların valideynlərlə, ümumiyyətlə biz bu günləri o zaman olan insanların adlarını bu günləri onlardan heç olmasa tarixi qiymət istəyirik onlara əvəzinə. Bilin ki, bizdən də bunu soruşacaqlar və biz buna hazır olmalıyıq və istəmiriksə biz o, mən ad çəkdiyim insanlar kimi o günə düşək, biz elə bir gündən bu suala cavab axtarmalıyıq. Biz belə hara gedirik? Bayramımız mübarək. Əzizlərim, Allah Azərbaycanı qorusun.